Ə dümsü İlhaməliyev, ə şərəfsiz oğraş. Ə niyə toylarla yaşmırsan? Ay, ay oğraş. Arvadının başını tutan şərəfsiz, hə? Bir baxın dəyərlən vətənlər. Mərhəban fahişəsinin 33 barları açıldı. Diskotekalar, Infinity Club, nə bilim, harda əxlaqsızlıq, pozğunluq şeylər var, disko barlar açıldı. Amma bu gün Azərbaycan gənci evlənə bilmir. Niyə görə? Çünki bu şərəfsiz İlamın üçbatından. Hə? Binamız Çopaev oğlu. Gedirsən orda Nobel prospektinin adını dəyişdirsən eləyirsən 8 May prospekti. Ən artı seçirsən, hə, Dömşü İlhaməliyev. Arxadının başınddan. Orda, eee, parkı ziyarət eləyirsən. Nə bilim nə? Bu nə? Bəstdir də, İlham Əliyev. Bəstdir də, bambıllıq elədin də. Hə bu gün Azərbaycanın mən baxıram. Hər gün sosial şəbəkələrə baxıram. Flanças flan rayonunda toy elə məsədi qarşısı alındı. Elə bir ki, terrorun qarşısı alındı və Azərbaycanə bir terror olacaqmışdı. O terrorun qabını aldıqız, hə. Ay, dümsüklər. Ay, polislər. Ay, padlolar, padlo sifət polislər. Ə siz o paqon tağma adına siz padlos susunuz. E, padlo, siz artıq peyser atmış olursuz. İlham Əliyevə xidmət eləməkdə Siz artıq padvo insanlar sayılırсыз siz. Bu gün ə, niyə gedib basmırsız? Ay polislər, ay vilayət. Onsuzsuz barlarını, diskoteqaları şəhərin mərkəzində elə yiyirsizsə, elə duxunu çatırsazsa, gedin mehriban diskoların ərəbləri gətirin 10 yaşından 30 yaşına qədər qızların başağını sattırdığı fahişə mehribanın onsuzsuz barları, infiniti klubları, nə bilim Rolex klubları, forsi zinləri. Gəlin onları basın da. Ay bi qeyrət polislər. Vilayət Evazov, ölümün ruhlan nallayım sənin. Niyə toylara icazə vermişsiz hə? Koronadır. Diskotekalarda, barlarda korona olmur da. Toylarda mə 50-60 nəfər cəmaət orada toy keçirəcək də. Xoran olacaq hə onda. Müslüman ölkəsi Məcətlərimiz bağlı. Mehriban Pozğunun, əxlasız Mehribanın diskoteqaları, barları, Ərəblərin üzünə açıqdır. Ə bu nə uğraşdıq də? Ə bu nə şərəfsizlik də? Ə bu nə yaşayış də biz yaşayırıq hə? Ə bir yaşayışımıza bir tüpürək çıxalın də meydan ayın 7-si. Haqqınızı əlinizə alınlar. Altı bazar həftə sonları doldurublar evə sizi. Ə siz buna yaşayışdır sizə? Xalqı ilham elib, duduşuna sarıyıb də. Ay İlham Əliyev, ay arvadının başıtdan, ay qızınınla arvadından xəbər olmayan İlham Əliyev. Niyə toylar icazə verirəm? Toy Sən cəmaət toy eləsən. Sən genetsidən məşğulsan, İlham Əliyev. Toylar eləmirsən. Cavanlarını yasin müharibədə qırdırdın. Toy eləmirsən ki, qoy nəsil atmasın ha? Ermənləri gəl, erməni qohumlarını gətir doldurasan Azərbaycanı ha? Ay, arvadı faşə İlham Əliyev. Ay qızı faşə. Niyə toylar icazə verirsiniz? Dümsü oğlu dümsük. Dədənin ruhuna satlıyım sənin. İlham Əliyev. Ha adam nə tə yanıb tökülə? Hə? Sənin arvadına da satlıyım İlham Əliyev, sənin siyasətinə də satlıyım.